Hörmətli izləyicilər, kanalımızın abunəçiləri. Və haradayıq biz? B Liqa 2023 turnirindəyik. Və 9-cu turdur. 9-cu turdur və günün 3-cü oyunu. Günün 3-cü oyunu. Günün 3-cü oyununda hansı takımlar qarşı-qarşıya gəlir? Göy formada kimlərdə belə bunlar? Kimdir bunlar belə? Arazi Bakı komandası. Arazi Bakı. Arazi Bakı. Onların rəqibi yaşıl formada. Yaşıl formada xırdalandan uzun bir yol qət edən komandadır. Kimdir bu komanda? Volves, Volves, Volves. Canavarlar, canavarlar bəli. Canavarlar komandasıdır. Volves xırdalan. Bizə yavaş yavaş, yavaş yavaş keçək. Öz mövqeyimizi tutaq və bu Varakliski görüşdürmə bizə bu işləsin. Ama hazırdır, biz hazırız, biz hazırız, biz hazırız. Keçək öz yerimizə. Keçək öz yerimizə. Hala keçək, öz yerimizə keçək. Biz hazırız, kabadır hazır. Hem işleyebilirim. Bu hakim orası, orası da hakim. Hakim görebilirim. Tak yani akşam yani çıktı biraz da bu Arachlitsko başlayacak bugünden ise Volves komandası belediyeş biraz ele bir kişi biraz ele bir kişi ikinci ile bir seyyatdan gelip ikinci seyyatdan gelip biraz komanda göre iddi Araz Bakını başı qıl getirdi çok vaxt rəqiblər ona karşı ikinci ile heyyatdan gelir. Bir de deyəsən Şarru komandası idi ki onların birinci yetin oynadı onların çox vaxt ikinci yet olur və getdik və getdik tak heyətlərə bir baxım Volvesdən başlayıq canavarlardan canavarlar bu günlər bir zəif gəlib qapıda Budagov onurdu Əjdaha qapçıyız bu günləri yenə qapıdadır bir vay nə olsun Qəmbərov durulan Qəmbərov durulan solda oynayacaq sağda 2 Nikolas Alim Melik Kezler Rustaveli Gidar Hücumda Solda Mehmetov Seymur Kemanan Kaptan Ali Meşti Rehberi Canciyer Çop Şireni Her şey Aşbazı Şoferi Oşim Kamandan Sponsoru Oşim her tarafı Kamandanı Kamandanı Hat edeyen bir insanı Rup Pop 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 Araz Bakı kapadızı. Demek kapıda millinin millinin böyle milli yığmanın yığma eser eser. Az gala gideceğiydi. Az gala işim Orhan. İşim Orhan'dı bu kapıya yapıştıracaktı ama neyse top böyle bir kişi biraz geç oldu. Geç oldu biraz ona göre de kapıya gitmedi. Ha demeli qapıda Araz Bakı da məşhur Milinin qapısı belə çoxları narazı deyik ki bu nə məsələdir bilək şuları Azərbaycan Milinin qapısını gətirmişsiniz Milinin qapısını gətirib qoymuşsunuz Bel Liqasına düzgün deyil qardaş düzgün deyil axı Milinin qapısını tək gəlb Azərbaycan şeydə bu dostluq liqasında oynaya bilər amma qaydalara görə qapısı alışırdı da bir qayma qaydalara görə ana şey limit yoxdur ona görə İstənən komanda istənən oyun için getirə bilər və hətta futzal millisinin bəli futzal və çiməli futbolunun profesional statistiki qapçısını bəli yəni iyi millinin qapçısını getirə bilər zalış üçün profesional qapçıları getirə oy getirə bilər komanda oy gözləydi zalışa Zalışa gözləyirdi, Zalışa gözləyirdi, profesional statistik əbcizdə. Zalış demişkən müdafiədə, sağda Ağa Səlim, Ağa. 18 növbəl, 18, 18 növbəl, 13-dür. 18 Ağa, sağdadır. Solda dəstək, ona dəstək Rastun. Hücumda trio, Şimorxan,
Piriya Murad və Həsənov Ramin. Zamində, zamində işsiz, zamində yoxdur. Bir də baxıram kişi yenə də Volvis'də zamin var bir nəfər. O da ki, Zabratın məşhur Axundu. Axundu Həmidov Eyyubdu, Zabratın məşhur Oçsəni! Zərbiyə bax, zərbiyə! Kim sənəsən? Kim sənəsən? Bir zərbə olar. Çərəmi qaldıram mən. Çərəmi qaldıram mən yerdən. Çərəmi qaldıram mən. Hələ də var yerdədir. Möhtəşəm bir zərbə idi. Setka şırışlıq oldu, bravo. Bravo, Bravici Rustavelli. Möhtəşəm bir qol dəqiqədən də Rustavelli, Heydər Rustavelli. Allah, bu da cavab geldi. Bu da cavab çok uzun gözetmedi. Ve bu da Piriye Murat dedi ki, çok danışma. Çok danışma, bu da size cevap oğlum. Neyse day. Ve bir rol hesap, bir bir. Bir ve bir. Bir ve bir oldu hesap. Bir ve bir. Bir bir. Rustavelli. Kabağa. Ve Zalış. Deməli, Araz Bakışı komandası hal-hazırda. Hal-hazırda. Çölə. Hal-hazırda komanda. Bildiyiniz kimi, 3-cü pillədə qərarlaşıb. Lider sırasında da 3-cü pillədə. Volvis isə hələ ki, nəsə, gah yaxşı oynuyoruz, gah pis oynuyoruz. Gah, nə bilim, belə oynuyoruz, gah sağa vuruyoruz, gah sola vuruyoruz, gah mıxa, gah nala. Ve komanda ortalarda qərarlaşıb. Qısa ki, bəyəxları qeyd eləmədim. Volvesin hücumunda da Sunay Guliyev oynayacaq. Guliyev Sunay. Oh, sən ağızı. O, qəbiriz, abi. Oy, oy, Murat. Guliyev. Guliyev. Keşmədi, qozadı. Qavqariyalı futbolist. Timur. Arxıya. Yoxuzu Timur. Pekin. Sunay. Sunay bugünləri Cahangirsiz. Cahasız. Cagasız. Caga yoxdur bugünləri. Caga bugünləri yoxdur. Cagangir. Cohangir yoxdur bugünləri. Bugünlər Sunay təkdir. Naparniki gəlməyib. O sən Axunda bağı. Axın, Kızıvçik. Rustavelli, Axın. Axın, ayaqlar özü. Rustavelli. Yəni Axun deyib. Zabatın məşhur Axundur. Tez-tez görə bilmirik nəsin o yaşıl meydançalarda. Görə bilmirik. Öz oyunu ilə bizi feyziya biləmir bu Axun qardaş. Ama bu günləri buradadır. Bu günləri bu... Oldu qurlar. Sunay alınmadı. Öz Sunay işçizə yoktu. Arxıya. Uzadı. Hop ya. Oy, oy, oy. Top trayektoriyasını dəyişdi. Dedim buraya gidecek. Piriyev gidi, Piriyev. Köşe. Çok böyle, çok eləməyin. Axun. Arxıya, Axun, bir daha Axun. Quluzade. Ve ağa. Ve son vaxtlar yaman başım ağrıyır, bilmem ne meseledir. Kafam çatlıyoruz. Araston. Araston'a nüsrət də dedik, sürət də dedik. Hər şey dedik də, Araston demədik də bu günlər düzəldik. Allah ya. Bu günlər taşıyor, Araston deyəcəyik. Yav. Araston. Baxır, kim öyle ya? Gel. Rustavelli.
Doktor 50 yok. Murat. Murat. Gemberov. Gemberov Nurlan. Yes. Yok. Kabak Volvis komandasında Kaltayev Maga oynuyordu. Kaltayev Maga. İndi alazık Karabağ'da oynayan oyuncu. Kaltayev Maga bir de ki Ülvi. Adda bir zaşitlik var idi. Usseri. Yok geçə bilmədi. Xaroş. Deydi. Ülvi, Maga, Kaltayev ve Gemberov Nurlan. Bu üçü yaman oxşuydu birbirinden. Uzaqdan bunlar məsəf sağırdı məsəf tez-tez. Həvəsiyar divizyonda oynayanda. Bu üç trio, bu da profesyonel statistiki trio. Komandanın qabağı da şiirdi. Nurlan, Nurlan, keşməli. Keşək, axın, çölə. Ağa Səlim dedim ayadıma. Ağa Səlim Mirzavadov düşdüyüm məşhur tanımış trener. Ağa Səlim Mirzavadov Fransiyaya qapsız gedən baş məşqçi. Fransiyaya səfər oyununa qapsız gedən baş məşqçi Ağa Səlim Mirzavadov. Yadım düz. Ay ay ay. Səlim. Oy. Axın qodrada qaxın. Keşmədi. Ola. Amin. Oğradılar. Axın. Axının biraz motoru köhnədi biraz. Köhnə pusqadı. Axının motoru biraz köhnə pusqadı. Ona görə yaxşı keçidə bilmir. Bir də yaxşı ata bilmir. Sürətli də ata bilmir. İki. Arxıya. 10 dəqiqə yerdə qalıb təxminən. Qabağa. İqla vurdu, gedəcək. Nəsə başım ağrıyır bilmədən deyil. Çənəm ağrıyır, başım ağrıyır. Qardaş, solun yoxdur, üzərin Axın. Axının sol ayağı işləmir də qardaş. Axının sol ayağı işləmir. Murad gedir, Murad, ay ay ay, səni qapı çıxatdı. Qapçıya bax, Onur Budaqov. Vay, ay ay, səni, əzərəm. Alınmadı yaxın, çağa. Ve Ağa Selim dedi yok ya, diskilemeyeyim. Köstetik, iki kızadı. Kaşı, zaşidikli, maşidikli kızadı. Vex, bu komanda Hikmet Əbilov vardı belə. Yeni kürək yoğun bilək bilənə. Profesyonel statistik otis vardı. Hikmet Əbilov. Oy, ay, ay. Səni, Allah ya. Kişibiyyət Əbilov var, neyse Kişibiyyət Əbilov. Gəlmir, getmir neyse komanda. Deyirlər onlar, təzə komanda gəldirlər. Ay. Gözsüz alışa bax, hə. Millinin qapısı oldu bilədən, hə. Boş-boşda da millinin qapısı deyir ki. Boş-boşuna millinin qapısı deyir. Boş-boşuna millinin qapısı deyir, adam. Sö, qarnı getdi. Sinəm dağılır, elə. Qaqa, neysə. Nə, tortla çay olsa içərdim. Yoxda, xı. Başqa nə var? Mühidə başqa nə var, heç nə yoxdur, qaqa. Sən dur qapında alıb, suyu iç. Hə, bab elə, bab, su iç qutarsın, geçsin. Tortla çay sabah. Tortla çay sonra sabah olacaq. Güzeldi, kopçu, güzeldi sırası. Su içer ki güzeldi. Hoppa, Murat.
Piriyev. Piriyev. Piriyev Murad'ı biz aradan tanıyırıq. Piriyev Murad bizde. Ya bir deyim de. Keçen sezon Piriyev Murad B Ligasında ilk dəfə hansı, ümumiyyətlə də defa turnirlərində səhv eləməmsə Piriyev Murad bizim turnirlərdə ilk dəfə peyda olub, deməli hansı komanda peyda olub bu şeydə, bu Qəsəbə komandası vardı, Qəsəbə komandası B Ligada keçən sezon Qəsəbə komandası ilk dəfə orada peyda olub, Qəsəbə komandası da sonra Arslan komandası, Arslan Kürdaxana komandasında oynayıb. Bir oyun, iki oyun deyəsən. Bu Süzəniyə! Nağar Süzə, kim Süzəz belə? Oy, bir az dərbə olur. Göppa yufdə elə bir ki, raket bıraxır. Elə bir ki, raket bıraxır. Əbi gətdən, əbi nağar sənə. Belə qol olur. Fantastika. Bombastik. Bunlar da qorur ki, Sunay. Sonay profesyonel statistiki oyuncuyuz. Dəlixana bir qollar görürük. Həqiqətən də sözlərdir mənasında. Və kodra da qola bilər burada. Axın. Sunay. Oy. Sunay. Dəhşət qollar görürüz. Biraz ayşe işte sarı kart kaldırdı sarı kart diye sarı niye verdiler bilmedim. Vuracaq. Piriyev. Yox, canlı səhət. Sunay. Dur lan. Sola. Axın. Oy. Axın. Əşhur Axın. Ağazəli. Mərkəzə. Piriyev. Piriyev. Qapı direyi. Qapının direyi imkan vermədi. Hesab 2-1-di. 2-1-di hesab. Wolves canavarlar. Canavarlar üstün durumdadır. Qəşək. Hopa. Alamadı. Ay qapçı bravo. Bravo qapçıyız. Sunay, Sunay getti. Ay kim dedi? Rusta belli, koyacağı buradan. Zalışa ancak 9'da kalırım ona, başka dünya mümkün değil. Piriyev diyelim deyin ha. Allah Arastun. Arastun. Köşe Arastun. Sağa. Piriyev. Top treli. Kadrada gel Sunay. Sunay. Arastu, arastu, su, geçe. Yani arastu, ge. Oh, sene kapıcı bak ya. Bu da Gavanor. Çoktan da turun kapısı seçilmişler ya. Çoktan da turun kapısı seçilmişler kardeş. Baktı de. Yetişif. Yetişir ya. Çoktan da turun kapısı seçilmişler. Lazımdır. Bu arada bazı burada turun kapısı istiyor. Geçey. Ne yapacağız? Ay kişime sarı kart vecidir diye.
7 çıx. 6 addım olar, 7 yox. Baxıram ne gələ. Sunay. Oyna. Ne özledi? Ne oldu? İki, uzadı. Uzatma diri. Arastun. Herkese birif. Vessin. Birincisi bitmeye de tek bir alttaki bakalım. Oy ay ay. Seriye. Oy akın. Ela bir ötürü beydi. Sunay. Yop. Sunay. Yop. Sunay. Olsana ya. İyi Aşimov. Yop bu. İyi. Ne uzaklaştılar. Tehlike savuştu. Sol taraf başım yaman ağrıyor. Değildir. Belki de Çaz Sultan diye. Oy ay ay Sunay. Sunay. Söylüyor. Olabilsin ki olabilsin ki. Çaz Sultan diye. Çaz Sultan baş ağrıyabilir ağrıyabilir. Çaz Sultan ağrıyor da baş. Baş Çaz Sultan ağrıyabilir. Orkan Aşimov. Değildi. Udega. İki engel uzadı. İki engel uzadı. Arkaya. Merkeze alamadı. Piriyev. Gel. Ve kapıdan. Ve kapıdan. Gördü. Sağa. Keşi. Allah çeşmedi. Başbakan görmüyor ben öyle. Bak bak bomboştu bak. Bak bomboştu. Bak Galatasaray çölde. Bak Galatasaray çölde hele. Bak Galatasaray çölde. Bak bak bak. Bak Galatasaray çölde. Bak. Bak Galatasaray çölde. Aha. Söyle gitti. Diyeceğim, diyeceğim. Sabır ol diyeceğim. Hele ki 2-1'di. Wolves. Ay ya ya. Göyler Arazbaşı'dı. 3'te gelir. 3'te gelir. Wolves de 6'da 7'de. 6'da 7'de. Uzun bir ateş. Sunay. Ya. Zalış. Millinin kapısı. Zalış millinin kapısı. Sağa. Köşe. Piriyev. Kavağın kestiler. Ay kim diye. Üçüncü zərbə deyil. Üçüncü zərbə. Deyəcəm. Səbir onu deyəcəm. Hələ bu cibə qoyunlar. Bu cibə boş qaldı ama. Qap yap. Oy oy oy. Azıqa girəcəkdi. Yaş tutarlar. Bak çönürəm də çönürəm. Bak bu cibə də qoy. Çönürəm. Bak bu cibə qoy. Piriyev, hopa, geçti, bir daha da, iyi, yok ya, Gemberov Nurlan, Gemberov Nurlan, yok ya,
Statlar gəlir, statlar gəlir. Rastun. Arxıya, iki Qulucadı. Ərazi Səlim. Həsənov, pas keçməli. Sola, Rastun. Rastun, Rastun. Sağa. Həşim Avarxan. Mərkəzə, qoy qabıya. Valla, bu da gol. Bu da gol Həsənov Ramin. Həsənov Ramin 2-2 oldu hesab. 2-2. 2-2 Həsənov Orxan. Arazbaşı heç də belə 3-cü yerdə boş-boşuna gəlib çıxmayıb. Heç də belə 3-cü yerdə boş-boşuna gəlib çıxmayıb. Hətta Füzuliyevka kimi belə bir nəhəng komandana məğlub eləyib. Hətta məğlub eləyib. Gəlir, yer, gəlir. Füzuli komandası deyir, gəlir, yer, gəlir. Gəlir, yer, gəlir. Bəli, bu Füzuli komandasının bir tanımış başbakanı var. Tanımış bir başbakanı var. Hamını hədəliyir. Oy, üçsəri. Bəli, bunlar buradadır. Yevçilər var, yevçilər. Yevçilər, yevçilər. Oy, yevçilər. Xoşum gəlir. Yavaş, yavaş xoşum gəlir. Nə xoşum gəlir. Oy, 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 gələcək. Yox, alınmadı. Sunay. Sünay sağa. Rustaveli. Rustaveli, kaşık. Krasavcik, Sunay. Dəqiqdir. Karyala legioner. Karyala legioner Sunay Quluyev. Sola. Piriyev. Piriyev topada. Piriyev gedir. Piriyev. Bəqəvan kesildi. Arxıya, Ağazəliyev, Bəqəbçi, tez uzun bir atın, arxıya, Sunay, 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 baxır arxıya oynadı, Seymur Məhmədov, Seymur, gə, deyildi, El Capitano, və birinci səhv etdi, birinci səhv etdi, yaxın aşağı. 2-1 2-1 desən 2-2 yaxınlaşıq komandalara yaman oyunsuzlar üzrəmizdə oy çox xoşum gəldi uverinli komandalardan çox uverinli komandalardan xoşum gəlir uverinli komandalardan xoşum gəlir xoşum gəlir uverinli komandalardan dəyişət komandalardan dəyişət komandalardan rəis onun nəyisə var ha o kapçının diplom var orada Səhəb əşir, bin çın vurdu. Bir bədəni var, gördün qardaşım. Başlat da bu aligasına da, tutar da türü. Ürəyimiz üzüldü. Yapışsın. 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 Zərəcək, yapışı olacaq. Like-ın, abunun, paylaşın, qısa fasıl, zürə yedə bir iş deyik. Hörmətli izləyicilər, kanalımızın abunəçiləri. Və getdik, və getdik, və getdik. Görmürsən bu forma mənim öz formamda, şəxs formamda, o deyil bu. Göz nə yazı üstünə? Hə. Ham o ləqəblə tanıyır da məni, bütün... Ham o ləqəblə tanıyır məni. Pasportda prosti belədir, pasportda Atabəydir. Xoşum, gəldə. Atabəy deyən var, vasallar səhə. Kaşı, oy, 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 cız bız odamı, iyi, getdik. Arastun, Arastun. İyi, Rustaveli, Rustaveli, ora vırdırı, ora vırdırı, ora vırdırı, Rustaveli. Ora vırdırı, Rustaveli, Rustaveli. Arastun. Sağa, Ağasəlim, Mirzabadov, getdik. Kaşı alınmadı. Sola. Eşi var. Eşi var, gel. Bugün Nəriyə Razbacı komandasında Ümmətov qardaşları yoxdur. Eka və Rəşadinyo. Rəşadinyo və Elşadinyo. İki qardaş bugünləri yoxdur. İkisi də gəlməyiblər Razbacı komandasında. Və əlbəttə ki, məşhur Zaşitik Başitik Rəhmənov idiş.
Rəhmanov bir işte bugünler yok da Razbaşı ümumiyyətcə itkiler çoxdur. Piriyev, ay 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 Piriyev. Arxıya, Seriye. Azıqıl, azıqıl ama olmadı. Ama olmadı. Kapıdan Budaqı Onur başlayacak. Tez sağa. Qulzadı İlkin. İlkin Qulzadı. Baxır çövriye. Hala yürüm. Nurlan, Gəmbərov Nurlan. Təzdən bir de sağa. İlkin Qulzadı. Zülayadı. Seymar. Qəşək topu. Oyun, orada bu. Qulzadı. Merkezde top keşmədi. Ağazəliyev. Krasnevçik, Bikasaniye. Həşimov, Qapiyat. Dəqiqdir. Həşimov. Ve baxmayaraq ki, hər iki komanda bu intikilərlə gəlib. Amma ki, oyun qəşək oyun gedir. Yaxşı oyun gedir, yağlı oyun gedir. Sola, Gəmbərov. Gəmbərov, Gəmbərov, Gəmbərov. Çıxırlar, Gəmbərov çıxırlar. Esi, esi. İqlavoy, İqlavoy. O, sen var, o ya. Bunlara bak, koyacağım, bunlara bak. İçeri, yok, alınmadı Rastov'un. Ve Zalış, Millinin kapısı, Millinin kapısı Zalış. Koop, yap. Değildi. Ve Millinin kapısı Zalış. Hele ki, hele ki, rəqib kapısına düşebilmiyor. Düz onun vəzifə borcu değil, ama ki, Millinin kapısı gel düşmeli, ve Millinin kapısı düşmeli. Hele yok da. Qəşək özü gedir, alınmalı keçirdə bilmədilər. Piriyev, Piriyev. Və Quliyev, qəşək, Tabanskoy hara verir. Kontrataka çıxdılar, Araston. Sağa, Ramin Əsənov, ay ay ay, qapçı. Onur Budaqov, vəşi, əcdahayız. Nəz alış. Piriyev ve top diriliyor. Ve Gəmbərov gedir, Gəmbərov yavaş yavaş. Gəmbərov gedir, ne oldu? Uçsiz yerde de. Uçsiz yerde de orada. Piriyev ne oldu buna? Neyse sen, tortla çay sen kadar. Tortla çay yok diye. Vallahi yok diye tortla çay. Tortla çay yok diye. Su getir ey. Yok. Tortla çay ise. Tortla çay. Bak şurada tortla çay var. Ha şimdi bak şu tortla çay var orada. Sen de çık söylemden bak şu tortla çay var orada. Sen de mi? He, üçün de mi? Bak şu çay var. Gel baktın ha. Görüm sen deyir durmuram. Görüm sen deyir. Ege durmuram. Tortla çay gelmezse durmuram. He, git şuraya. Git, git. Oza getir. Peki kalk kızın kıka. Valla kalk ye. Yoktu tortan çay yoktu ye. Oynaya çenca. Çenca oynaya. Oğlum öpürüm seni. Narado ben çıkan kimi sabır tortan alacağım. Sabır tortan çay alacağım. Narado mu? Çıkan kimi buradan alacağım. Narado mu? De bak pulum da var. Gözden pulum da var. Çıkan kimi al. Al abone atağıza. Al abone atağıza. He at abone atağıza. Yok. Ya süt orada. Süt oraya yer. Süt oraya. Su. Öyle bil ki bu tortan çay vezi oldu. Sürt ora. Ne oyun devam edecek? Hakim neyse başı sağır. Profes oyun ne oyun hakim? Ne izin de mi izin? Oyun ne oyun izin? Çok yakın sen izin oyuncuların çok yakın sen. Bu kadar yakın değil oğlum. Hangi yakınlık öyle mi? Alınmadı. Eşdir. Hakim de eşdir. Vasili vışıdı köle. Hoppa! Krasovçik. Hela bizler bir de kapçıdı yakışı ödü. Rustaveli. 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 Sula. Sunay. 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 Gelir. Sunay. Ay ay ay. Sunay. Ay ay ay. Sunay ay ay ay. Ay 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 Sunay.
Hoppa! Oh, çiçeğe bak ya, onur bu dağım. Mehmetov Seymour. Sağcın, aha, Sunay. Geçe, keşmedi, ağacı bak ya. Ağaya bak ya. Ağa, hemen öyle başlayın, suyu oyuncu istiyor bu. Hoppa! Güzel işini. Eşimov, Priyev, getdilər Eşimov. Yox. Qəşəy, Rastun. Rastun, Rastun, Rastun. Qəşəy. Xoroş. Arxıya, solcuna, ha. Yapa! Bəsəni, Budagov onur. Onur Budagov. Hıh, arıdırı. Uşluyor, gelin. Eşim ol. Daha bir 200 zirvesi. Alınmadı. Ve getim. Gəmbərov. Krasovçi. Həsənov. Priyev. Priyev, Priyev, Priyev. Ay, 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 Allah. Ela bir kombinasyon. Ve mükemmel bir. Oy, oy, oy. Ela bir gol. Bravo. Bravo, bravissimo. Priyev, Murat. Bravo, bravo, bravissimo. Priyev, Murat. Priyev, Murat. Ela bir kombinasiya. Başladılar orada ve topu da qəşətcə məharətlə apardılar, qoydular setkanın içinə. Topu zıldır, zıldır bu gün. Axın, axın da bak. Geçti. Sunay qaldı, Allah. Yenə də Sunay. Bunlar vurur, bunlar tez cavab verir, bunlar vurur. Birisi vurur, öbürsü tez cavab verir. İmkan vermir də bu komanda birbirlərinə. Biraz bu gol sevinci yaşasınlar. Bir imkan vermirlər də bir golun sevinci yaşasınlar. 3 solda hesab. 3-3. Zalışı bu günləri 3 dəfə məyus ediblər bu millinin bəli, millinin professional qapısını 3 dəfə bu günləri məyus ediblər. Zalışdı da var ki, nəni ki. Zalışdamızlar da buraxırdı. Nə qəri. Professional statistik qapısı olsam da yenə də Zalışdan çox yazıldı. Qəşe. Vay kişi verir. Vay kişi verir. İştirifti. Gəmbərov Nurlan da mənim kimi qocalıb. Yəqin onun 10 da yaxın 45 yaşı var. Nurlan da 45 yaşı var mənim kimi. Mənim kimi 45 yaşı var. Qocalıb yazıb. Saçları, saçlarını futbolda qoyub yazıb. Yazıq saçlarını futbolda qoyub. Kaltayevdir budur. Osu bana. Kakoy. Kakoy zərbə. Osu bana. Osu bana. Ümumiyyətlə çoxları belə ki, TikTokda və yaxud YouTube'da deyirlər ki, şərhçi hansı dildə danışır? Şərhçi ümumiyyətlə hansı dildə danışır? Yəni belə deyim ki, yəni heç mən özüm də bilmirəm hansı dildə danışıram. Yəni ki, arada özüm otururam, videolara baxıram və deyirəm ki, ümumiyyətlə mən burada nə dedim və yaxud nə demək istəyirdim özüm də bilmədim. Ötüsü qalb ki, uzaqlaşdırdılar. Özüm də heç yana verir. Heç özüm də verir. Özüm də özüm dediyimin başa düşmürəm. Cavadılı yürüdü. Qınamıram. Yəni qınamıram bu komment yazanları. Yəni başa düşməyənləri qınamıram. Bilik. Qabiliyyət buddan. Oy, oy, oy. Ela bir pas. Və yenə də Priyev. Priyev Murat. Priyev Murat. Priyev Murat, yenə də Priyev Murat. Topu setkaya qovuşdurdu.
Tak, nə demək istəyirəm? Yanın kişi qınalası deyil. Bu şərhlərdə yazanlar və yaxud da şəxsinin dilin başa düşməyənləri qınama olmaz. Həqiqətən də danışdığımı heç özüm də başa düşmürəm. Çox vaxtı ona görə də excuse me. Yəqin kişi burada nərdivanın üstə çıxanda başqa bir atmosferə düşürəm və başqa bir kainatlar, başqa bir kainatın dilləri mənə açılır və mən onlarla öz fikirlərimi bildirirəm. Ona görə də yəqin ki ondan irəli gəlir. O məsələ irəli gəlir ki, yəni vəziyyət belədir. Siz də çıxın nərdivanın üstünə, siz də özgə kainatları kəşf edin, özgə dünyalara bir səyahət edin. Maraqlı olacaq. Qəşək. Xoş və burada arxıya qabaq oynadıq, Krasovçik solcuna, ha yox, yox, arasınız Krasovçik. A, bu işçi zöğürdü üstə bildi. Arxıya oynadı, qalazadə. Qəşək. Sünnayı. Sünnayı sağcına, bir sünnayı o bax. O, çox təhlükəli skidi bu. Ayşı, bir təhlükəli skidi. İki ayaqla girdi, açıq ayaq. İki ayaq, özü açıq ayaq. Təhlükəli oyun sayılır o. Yəni, qandakı yox idi, sadəcə təhlükəli oyun. Yəni, mən bildiyimə görə yol olmalıdır. Nə ola bizi qan takvardın iştirafdır? Zal iş başlayacaq. Zal iş baxır, gələ. Baba, xoş. Oy, oy, oy. Yox. Vay, ay, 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 ay. Çöbədinski, Çöbədinski zəvə. Əşi Bəvarxan, Əşi Bəvarxan. Əşi Bəvarxan, bəbodu, bəbodu. Əşi Bəvarxandı. Profesor, oy, ay, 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 ay. Okey, zəvi, nə oldu qapçıya? Qapçıya nə oldu ki? Bilməm, bu hafta qol kimi gedəcək yoxsa. Çünki zərbə qapıya. Qapıya, yəni qapıdan yan gedir, deyilə bir kişiyim. Yəni qapıya getməyən zərbə idi deyəsən, sadəcə qapısı evi topu içərisə aldı, belə başa düşdüm, tam anlaya bilmədim açıqı. İndi baxıb biləyəcəyik, dənə bax biləyəcəyik. Hafta qol kimi də qeyd alına bilər, çünki top qapıya getmir deyəsən. Yoxsa kuru çoğun uydumu, nə bilim, indi bir tam anlaya bilmədim. Sevr qapıya geçsək. İçimizdə əl. Yəni, külək. Yəni, külək, sənsən deyil. Dur qapıda. Yor, usta belə duracaq. Bu səfər çayla tortda 100% olmayacaq. Bu səfər olmayacaq. Bu səfər Onur yerdədir. Və o da çayla tort istəyir, amma Ayxan diyanına gəlif deyir qaqa. Yox deyir qaqa, çayla tort yox deyir. Satda xəbərim var qaqa, çayla tort yoxdur. Sabah gəl, sabah olacaq. Sabah gəl, sabah olacaq. Narahat olma. Başqa şiniyyatlarımız da var, istəyəmirsən? Biskvitdən adına. Qapsın elə ki, dəyişirlər. Profesor Siski Sunayın. Və bu da tanımış Zalış. Bu da. Millinin qapçı Zalış. Hamı tanıyır. Hamını tanıyır. Hamını tanıyır. Ay kim de zarakat yedirdi? Ay kim de zarakat yedirdi?
Ramin Esel, Revesif. Humorist yüksek seviyede olan bir ucisti yarabesini. Çok profesyonel stilistik ucisti. Araz Bakı çok yaş komandadır. Geçek komplektasyon olur. Veteran futbolcular da def kimi oynuyorlar mısın? Def kimi. Yani geçek yani birbirine başa düşürler. Araz Bakı geçen sezondan demiyorlar ki sastavına çok da bile oyuncu cəlb eləmiyib Araz Bakı. Vallahi ya. Zalışa bak. Ve Araz Bakı ama çok da oyuncu cəlb eləmiyib ama ki Wolves'dan bunu diyemek olmaz. Wolves'de kalan oyuncu cəlb olunur. Ona göre de bu sezon hala da öz istedikleri oyunu komanda tapa bilmir. Növbəti sezon ucu məncə bez problem olacaq. Hər şey nə olacaq? Bez problem olacaq. Araz Bakı kimi onlar da öz oyundan tıpacaqlar. Sadəcə praktika lazım, qardaş, praktika. Karar zalış oy, seni millinin kapısına bak ya. Gel. Ağa, merkez oynadı Həsənov. Dabanskoy, Həsənov. Yepa. Rustaveli, uzun bir ateş. Sunay, ay. Sunay, ay. Ağa, Krasovçik, Həsənov. Oy. Şivov ağa. Oy. Erasun. Oy. Okey veriyoruz abi. Seni. Okey veriyoruz. Neler yapıyorsunuz abi? Erasun. Şivov. Hasan. Priye. Gedi. Dobr Rustaveli çatdı. Çöp. Ola. Qəşək. Xoroş. Sunay. Qılavoy. Time'ın bitməyinə təxminən 6 dəqiqə vaxt qalıb. Az qala gedəcəkdir. 5-3 hesab. 5-3'dür. Araz Bakı oynadarsa onda deyəsən hətta yox, ikinci yerə çıxmayacaq. İkinci yerə yox çıxmayacaq. Deyəsən çıxmayacaq. Nə sağa? Timur Mamedov. Sözünü aha. Arxıya. Keşmədi. Həşimov keşmədi top. Quluzadə xoroş. Oynamaq lazımdır. Piriye mərkəzə Həşimov. Sola Rastun. Krasovçik. Rustaveli uzun bir ateş. Sunay. Zalış başlayacak yapıdan. Sunay narazıdır. Hakim edilir. Hakim. Değil. Hakim. Niye bakmıyorsun ki? Oh, seni. Oy, Zavdega Onor.
Udağa bağlanır da meydan dışı yapıyorlar. Profesör istiyiz, çıkı kapısı istiyiz. Seymur Mehmetov yoruldum. Хорош, Арастон. Пиев. Уставили. Сунай. Хорош. Эло, бюзервиди, нормально. Нормально, депутатово. Ама ши дегома. Залеш. Кеше. Ночу. Эконт, это гол, бе, это гол. Солджина, хонт. Телесиорис. Вахта сто, вара бахалар. Вара не бахрах. Vaxta stop var, baxırıq, vaxta stop. Vaxta davam, kim var, baxdım. Qərar ştrafdı, bəy, qərar ştrafdı. Qərar ştrafdı. Qərar ştrafdı. Bilmədim, bəra, niyə baxırlar ki? Penalti deyil. Bilmədim, niyə? Baxdılar, 10-cu fola deyil, bilmədim niyə baxdılar açıq, tam anlaya bilmədim desən kişim özü şəxsindən baxmaq istədi ki, görüm orada sarılıq mı, özü qırmızılıq mı, mevcut mu var, bilmədim, tayı bilmədim o işin, nəyəsə belə bir şey. Kişim özü baxmaq deyil. Vaxt əriyir, vaxt əriyir, bəli, vaxt əriyir. Bu da qovunur da, mükaflayıb, mükaflayıb. Yeyov Rustaveli Dəyə gidiyor Nəsənov Köşək Xaroş Arxı oynadı Sözünü Orxan Düzdən bir də zor üstün Eşi var, ayıydı, bizi bizler üstün. Ve sağcına, Kresevçik. Kemberov. Sunay. Sunay, Sunay, Sunay. Yes, seriyim. Olmayan da olmayan. Olmayan da olmur. Yusif ləqəbli, Yusif ləqəbli onur. Yusif ləqəbli onur. Oba, ay, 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 Piriyev, ay, alın bana, xın. Kontrada qalacaq, yox, olmayacaq. Axon. Rüzüvçik. Kəmbərov. Keşbəli. Oy, Allah, Allah, bu da qovunur, bu da qovunur, bravo, bravissimo, bu da qovunur və kim də oyunun bitməyin bildirdi, bitdiyin bildirdi, təbrik edirik, bu günləri, Daha güclü tərəf Araz Bakı komandası oldu. Təbrik edirik onları. Onların rəqibi. Onların rəqibi də Volvis komandasına uğurlar. Uğurlar arzu edirəm. Siz də layiq bir də bunu paylaşın. Görüşdürək. Uğurlar. Sağ olun. Sağ olun. Uğurlar.